Ümumiyyətlə, hər hansı bir şəhidin anın mərasiminə yaxşanda, həmin şəhidin adı çəkilsə də, ümumiyyətlə, bütün şəhidlər yad olunur. Hətta bəzən, adları belə heç anda məlum olmayan, qəbirləri belə olmayan şəhidlərimiz yad olunur və onların ruhu şad olur. Ümumiyyətlə, Regional Mədəniyyət İdarəsinə aid tabi bütün müəssisələrdə şəhid tədbirləri təşkil olunur. Ancaq mən əminliklə demək istəyirəm ki, Namiq müəllimin rəhbərliyi ilə Sumqayıt şəhərinin tarixi muzeyi bu yarışmada öndədir, qabaqdadır. Mən buna görə Namiq müəllimin başçılığı ilə muzeyin bütün kollektivinə İdarəmizin adından təşəkkürümü bildirirəm və gələcək işlərimdə uğur arzulayıram. Təzə vaxtı tədbirlər keçiriləndə Namiq müəllim danışdı və dedi ki, 100-dən yuxarı şəhid haqqında məlumat toplamışıq. Mən həmin tədbirdə çıxış eləyəndə xahiş elədim ki, bu işi davam etdirmək lazımdır. Çünki aradan çox olmayan vaxt keçəcək. 10 il, 20 il, bilmək olmaz nə qədər, 50 il, 100 il və bu əlaqələr zəifləyəcək. Həmin vaxtı hər hansı bir şəhid haqqında məlumat lazım olanda başqa yerə yox, məhz tarix müzeyinə müraciət olunacaq. Ona görə də xahiş elədim ki, Sumqayıt şəhərinə aid, Sumqayıt şəhərində yaşamış, Sumqayıta dəxil olan əksər mümkün olsa, bütün şəhidlər haqqında az da olsa məlumat toplansın, Sumqayıt şəhərinin tarixi müzeyində bu yaşasın. Çünki bu bizim borcumuzdur. Tarix qarşısında, millət, xalq, dövlət qarşısında bu borcu biz yerinə yetirməliyik.